Galanews.com saytı xəbər verir ki, Niderlandda 101 yaşlı qadının koronavirusla müalicəsi effektiv nəticə verib. Bildirilir ki, uzun ömürlü qadın ölkənin qərbindəki Cənubi Hollandiya vilayətində xəstəxanadan evə buraxılıb. O cəsarətli qadındır. Onun sosial qaydalara riayət etdiyini görmək necə gözəldir. Xəstəxananın həkim pulmonoloqu nəşrə deyib. Həkim əlavə edib ki, həmkarları pasientin sağalması haqqında xəbərdən seviniblər.